Ümit ön sırada döyüşür Mətin. Hər qarış yurdu üçün can fəda edir. Kəşfiyyat dəstəsi keçir əli. Əskərlər inamla, zəfər irəli. Qəlbindən o anda arzular keçir. Vətənə borcunu şərəflə çetir. Ləyaqət, cəsurluq onun yoludur. Bacarıq, səriştə həb sınağıdır. Samit dayanmadan həmən döyüşdə. Bir örnək yol seçdi qalan ömrünə. İrəli atıldı cəsur komandir. Güllə yağış kimi ömür fərqlidir. O gün lələ təpə qan ağlayırdı. Nakam evladları sinə dağıydı. Qəhrəman oğullar önündə Samid. Qəfil yaralandı o mərd mücahid. Yaralı halında dayanmadı o. Arxaya daşınmaq istəmədi o. Əlində silahını saxlayıb möhkəm. Əmr etdi. Yaralı əskəri alın. Ömrünü qürurla verdi vətənə. Samit vətən andın sədaqət bildi. Son nəfəs əlində silahla bitdi. Yox, əsla bitmədi. Əbədiyyətdir. Əbədi yaşam verdi vətən ömrünə. Söylədi oğullar qurban vətənə. Biz onun adını qan yazısıyıq. Vətən əbədisə biz qalasıyıq.